haber verdiğimiz kimi. Emekdar artist Aybeniz Haşimova'nın blogger kızı Aynişan Guliyeva hayat yoldaşı Kenan'dan ayrılıb. Publika az haber verir ki, cütlük bir-birini sosial şəbəkədən izləmədən çıxartmış, fotolarını silmişdi. Aynişan ötən gün həyat yoldaşının sosial şəbəkədəki paylaşımlarını bəyənməyə başlayıb. Bu isə sosial şəbəkə izləyicilərinin diqqətindən yayınmayıb. Qeyd edək ki, cütlük fevralda ailə qurub.